Bugün Laçın istiqamətində daha bir hərbi qulluqçumuz göldə boğularaq həlak olub. Bu barədə rəsmi məlumat olmasa da, sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilir ki, həlak olan 2001-ci il təvəllüdlü İsmayıllı rayonu Quşəncə kənd sakini əsgər Nicat Eynulla oğlu Əkbərovdur. O, vətən müharibəsi iştirakçısı kimi Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Laçının azad olunmasına görə medali ilə təltif edilmişdi. Qeyd edək ki, ötən gün Azərbaycan ordusunun daha bir hərbi qulluqçusu Kapitan İlham Allahverdioğlu Fərzəliyev göldə çimərkən boğularaq həlak olmuşdu.